Salam hörmətli kanal izləcilərimiz. Bu günlə məsə Masazır qəsəbəsində Masazır qəsəbəsində Hakim Abbas küçəsində 569 nömrəli mm. marşrut xəttinin üzərində yol asfalt olan evimizlə məhs tanış edim. Evimiz 2 mərtəbədir, həm də altında qararda mövcuddur. 3d evdən artıq xətt gedir, satılıb. Hal-hazırda bu evimiz satışdadır, sağda ikinci satışdadır. Hə, tanısa ilə mən bu gündə bir tanış edim. Həqiqətən söz gördüm taxta daşla döşənən bu da rəhsini altının maşın dır görürsüz bu belə maşını saxlamaq üçün rahatlı iki dənə maşın daxil olur. Burada əlavə olaraq sanata qovşağı var. Burada da qaz və su, işığı mərkəzi konsulamstan tam qaydasındadır. Bu da əlavə olaraq süxətli çəkilib. Fasadı taçovka emüsiya də hörmət xan azlərimiz evimiz möhkəm fikirlə qoşa daşla inşa olunub. Sol tərəfində həyətimizə atdığımız sanata qovşağıdır kafe, metlab hamsı vurulub hazır vəziyyətdədir, hörmət qanaz ləzərimiz. Burada da deyəndə həm maşını saxlayıb, 2 dənə maşını saxlayıb, həm stol-stul qov arasında hal edə bilərsiz. Yəni çox əlverişlidir həttən artıq. Bir daha bunu da mən sizə deyorsam. Və belə bir evimizin həyat yanı sayılır. Yəni 2 yəni, dənə maşın daxildir. Yəni həyat qadır burada. İndi isə evimizlə məni tanış edim. Evimizin birinci nəvoda. Birinci mərtəbəsindən məni tanış edim. Birinci mərtəbə bax belə açıqdır həm xona studiya, həm qonaq otağı kimi istifadə edə bilərsiniz. Yuxarıda gəldik əlavə olaraq. 3 dənə yataq, 3 dən otağımız var və mətbəximiz də mövcuddur. Hər otaqda olduğu kimi, burada da həm kombi sistemidir, həm yer istilik fonlan təsisi olunub. Hörmət qanaz dəzəmiz burada kombi sistemi baxılıb hazır və çəkilib ki, qazı na kim çəkib, elektrik də çəkilib. Bütün sistem hazır vəziyyətdədir. Evimizin birinci mərtəbəsidir. Bu isə ikinci mərtəbə balkon pilləkandır. Yəni iki ailə yer alır elədir. Yəni aşağıda bir ailə yaşayırlar, yuxarıda bir ailə yaşayırlar. Yəni aşağının da bölgəsini də edə bilərsiz. Yəni alıcının öz tələbində asılır. İndi isə mən sizə ikinci mərtəbəsini tanış edim. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. İkinci mərtəbəsində isə sol tərəfdə bir otaq, ikinci otaq, üçüncü otaq sağda isə evimizin mətbəxi mövcuddur və burada sanata qovşağıdır. Evimiz ümumiyyətlə 12 nin 7-yə tikilib. 90 kvadrat. 110 kvadrat 1-ci mərtəbədə 110 kvadrat 2-ci mərtəbədə 10 kvadrat dedimisə. Sənədlərin qaydasında da bir başa tərəf qadağa satığıdır. Bütün otaqlarda kondisioner xətti buraxılıb, kombi xətti çəkilib, elektrik xətti çəkilib. Bax, belə bir gözəl otaqlar var. Yuxarın çol xatına çımbırılıb, ondan da səvai üçlü reyk ilə vurulub, təm üçlü reyk ilə vurulub. Döşəməsi laminatdır, çox səliqəlidir. Remotu çox səliqəlidir burası ikinci mərtbə, salon taqovşağıdır. Yer istilpomla təchiz olunub, hörmətli qonağlarız ərizimiz. Və burada belə bir gözəl bir gəldir otağı var, yəni qonaq otağı kimi istifadə edə bilərsiniz. Burada da TV və elektrik xətləri çəkilib, hazır vəziyyətdədir. Birbaşa pəncərəsi yola baxıb öz həyətinə baxır. Pəncərələr şəbəkə pəncərədir. Qaşdaşdan üşəmli, çox möhkəm üşəmli, eviniz həm təhlükəli üşəmli. Eması xatırladım ki, 80 manatdan satışa çıxıb sözsüz ki, yar arzulanan endirim olacaq. Burada da ikinci mərtəbədə gəlin də mətbəx mövcuddur. Yəni istəyə görə buranın otaqdır deyə bilərsiniz. İstəyə görə buranın mətbəx kimi də saxlaya bilərsiniz. Arzu öz istəyəndirsidir. Burada da gördüyünüz kimi mətbəxdə TV belədir, xətt çəkilib, hazır vəziyyətdədir. Birbaşa pəncərəsi yola baxır. Pəncərə də şəbəkə pəncərə, çox şənə təəssür olunur. Qanalıma abunə olmağı biləyəm, mən unutmuram ki, yeni satışa çıxan evlərin birinci nömrəsidir, siz tanış olub arzısınız. İnşallah ev olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Bir dəfənin evimizin qiyməti 80 min manatdan satışa çıxılıb, sözsüz ki, real alıcılara endirim olunacaq.